Salam, dəyərli, əziz, hörmətli izləyicilərim, xoş gördük sizi. Yeni bir gündə, bayram ərəfələrində hamınıza can sağlığı, uzun ömür, virusdan qorunmağı məsləhət görürəm. Sizə yeni bir mənzil təqdim edəcəm. Xətayda düz Toyota Bakı mərkəzinin qarşısındakı binada yerləşir bu mənzil. 24 mərtəbədir və biz 22-ci mərtəbəsindəyik. 5 otağı 4-ə çeviriblər. Genişlik olsun deyə. Buyurun, gəlin mən sizə ətraflı izah edeyim mənzil haqqında. Girişim koridordayıq və bütün otaqlar gördüyünüz kimi koridora çıxılır. Bu hissələrdə sanzel qapıları var. Mən sizi çox yormuyum. Baxın özünüz, təmiri ilə tanış olun, proyekti ilə tanış olun. Mən sizə baxdıqca məlumat verəcəm. Yataq otağıdır, balkonda kombisi də var, görəcəksiniz. Baxış da birbaşa prospektə baxır. Bina çox yaxşı yerdə yerləşir. Mən sizə mənzərəni göstərim. Buyurun. İstif olun kollektor sistemi burada yığılır. Kombisi quraşdırılır, dediyim kimi. Toyota Bakı mərkəzi görsənir. Bazar stol və birbaşa Heydər Əliyev prospekti, Heydər Əliyev mərkəzinə baxış. Yəni, baxış superdir. Həqiqətən də çox gözəl mənzərəsi var. Mənzərin təmiri də normaldır. Geçək, o bir sotaqları mən sizə ətrafını izah edeyim. Hörmətli izləyicilər, buyurun. Hamam otağı ayarlı olusu burada yerləşir. Burada mətbəx yerləşir. Mebillə təhsil olunubdur. Baxın, zəhmət olmasa. Təmirdən sonra yaşayış olmuyor, gördüyünüz kimi. Vitraj pəncərəsi də var və balkona buradan çıxışı da var. Allah uzaq etsin, içib gəlməyəcək. Pəncərədən aşağıda çıxış getdim. Bunu da balkonu gördük, yəni ki. Keçək növbəti bu otağı, zalı görsədim. Öz zalıdır, yaxşı zalı var. Bütün pəncərlər də burada vitrajlı. Orada uşaqlı ailələr alsalar bu pəncərə sistemi biraz yəni ki, dəyişir yerlərlə. Belə də ki, subay adamlar üçün problem yoxdur. Təhlükə baxımından. Və yaxud da ki, mənim gəlir ki, bura kimi bağlı nəsə eləmək olar. Ya dəmir konstruksiyayla bir vid kimi. Bilmiyorum, dizayn, hərəm öz dizaynı var. Baxın, zəhmət olmasa, dənizə birbaşa mənzərəsi var. Hörmətli izləyicilər. Baxın, buradan. Birbaşa dəniz görsənir. Çox böyük bir zaldır. Mənzərəsi də həyatdır. Bu yol, bu yolda Azərqaz filan görsəniz, baxın, prospektdə baxın. El Palasının binasıdır. Satış üçün heç bir problem yoxdur. Sahibi buradadır, əlində müqabiliyyəsi var. Hər şey qanunludur, qaz var, qaz verilir. Yaxınlarda kupça da veriləcəkdir. Keçin, o bir sotaq danışacaq görsəniz sizə. Buyurun, keçin bu otağı zəhmət olmasa. Bu yataq otağıdır. Bu otağın özəlliyi odur ki, mənzil sahibi iki otağın arasını açıb bir otaq edib genişliyi baxımından. Gözü verilən sütun da var, dizayn veriblər, saxlayıblar burada. İstəsəz bunu aradan götürüb böyük bir yataq otağı edə bilərsiniz. İstəsəz qalana bilər. Seçim təbii ki, sizindir.
Həmin bu yatan otağının hamam otağı da var içində, dəyərli izləyicilər. Baxın və bir daha mən eyvanı yeniləyim və eyvan var. Burada gördüyünüz kimi. Şöyə yandırım. Yanıq söndürdüm. Bir daha eyvanı yeniləyim sizin üçün. Bir dənə balkona da görsünüz, bununla yeniləyəm. Geçin buradan da baxın. Hörmətli izləyicilər, bir daha elanı yenidirəm. Gəlin zəhmət olsun, günə düşür üzümə. Xətai rayonu Toyota Bakı mərkəzinin qabağında görürsünüz. İki göydələndi binadır. 24 mərtəbədir, 22-ci mərtəbəsindəyik. Skvazniyak da yer tərəfdə yerə çəkəndi, baxışları gördünüz. 5 otaq olub, qanunu 4 eləyiblər, buranı açırlar. Müqsələri müqabilər də kupçələ veriləcək, keçək qiymətinə əsas məsələdir. Deməli, 1 kvadrat metri, gördünüz 1 kvadrat metri 1500 manatdan sahibi satacaq. O pişir toplamında 340 min manat pul edir. Baxın, 227 kvadrat, 340 min manat. Hesablayın, analiz edin, araşdırın. Əgər dəyərsə, yaxşı seçimlisə, yaxşı təklifdirsə, zəng edin mənə, qulluğunuza hazıram. Bir daha yerinə sizə göstərəm bu evi. Sağ olun, görüşərik.